Herkese salam dostlar, bugünkü videomuzda sizlere Bandicam proqramını full sürüm etməyə göstereceğim. Videomuza keçməmişdən əvvəl videonu aşağıdan bəyənməyi və kanala abunə olmağı unutmayın. İndi isə videomuza keçək. İlk olaraq uşaqlar, bizə iki proqram lazım olacaq. İndi isə o proqramları sizə internetdən necə yükləyə bilərsiniz, onları göstereceğim. Buradan Google'u açırıq. Sizlere iki link verəcəm, oradan linkdən iki proqramı da indirin. Buradan ilk link budur. Buradan dosyanı indir deyir sizə yüklənir. İkinci linkdə isə burada Bandicam indir yazılana bir səfər bastıqdan sonra yüklənəcəkdir. Hər iki proqram da yükləndikdən sonra buradan masa üstünə gəlirik və iki proqramı da masa üstünə atırıq. İndi isə mən sizlərə dəqiq göstərməyə görə buradan proqramı silirəm. Gördüğünüz kimi proqramı buradan sildim. İndi isə sizinlə bərabər buradan proqramı yükləyirəm. Gördüğünüz kimi Türkçə seçeneği də var burada. Buradan ileri deyirik. Kabul ediyorum. İleri və kur deyirik. Videonun heç bir yerini kəsməyəcəm, sonra yəni belə niyə o belə oldu, elə oldu deyim deyə. Yəni suallarınız da olsa əgər şərh bölümünə yaza bilərsiniz, hər birinizə cavab verəcəm. Gördüyünüz kimi yüklənir. Və proqramımız yükləndi. İndi isə buradan bitir deyirik. Bir səfər proqramımıza girsin və sizə full sürüm olmadığını göstərim. Gördüyünüz kimi proqramımız açılır. Və dostlar, proqramımız bu şəkildədir. Amma biz indi isə buna bir proqram yükləyəcəyik və bu full sürüm olduğu zaman buralar dəyişəcək və siz videonu istədiyiniz qədər uzunluqda çəkə biləcəksiniz. İndi isə buradan çıxış edək. Proqramı full sürüm etmək üçün buradan bdm-ya giririk. Yəni ki, qısaca Bandicam deməkdir. Buradan yenə girək. Burada setup var dostlar. Buradan setup-a bir səfər giririk və gözləyirik. Olduğu zaman yani ki bu şekilde değişecek, göreceksiniz. Gördüğünüz gibi şekli değişti ve ekrana gelen de gördünüz. Buradan yani ki full sürüm olduğunu bize dedi. İndi ise yoklamaya göre buradan programa girelim. Gördüğünüz gibi program değişti dediğim gibi. Və dostlar, proqram açıldı. Videonuzu çəkmək üçün buradan rəqə basa bilərsiniz və ya buradan yəni qısa yol qoya bilərsiniz. Məsələn, məndə home tuşudur. Yəni siz də dəyişdirə bilərsiniz. Buradan məsələn yaxalama var. Onu dəyişdirə bilərsiniz. Yəni başqa ayarlar var. Buradan məsələn gelişmişdəki ayarları dəyişdirə bilərsiniz. Sonra buradan video ayarları var. Yəni ki, bunları da buradan dəyişdirə bilərsiniz. Webcam ayarları, effekt ayarları falan. Hamısını buradan dəyişdirə bilərsiniz dostlar. Yəni ki, mənim özümdə çəkdiyim 10 dəqiqəlik videolar var. Hamısını Bandicam proqramı ilə çəkirəm. Və indi isə sizlərə tam olaraq göstərməyə görə buradan başlat deyəcəm. Gördüyünüz kimi çəkməyə başladı. İndi isə mən videonu dayandıracağım və 10 dəqiqə bitdikdən sonra videonu sizə göstərəcəm. Yəni ki, 10 dəqiqədən artıq çəkdiyini görəcəksiniz. Söz verdiyim kimi videonu gözlətdim və 10 dəqiqə üstü olduğunu buradan sübut olunur, gördüyünüz kimi 11 dəqiqə. Və bir çox insan da bildiyi kimi 10 dəqiqə üstü çəkmir. Yəni ki, mənim göstərdiyim yöntəmlə 10 dəqiqə üstü video çəkə bilərsiniz, 1 saat və ya 2 saat artıq necə istəyirsinizsə, yəni ki, çəkə bilərsiniz. Videonu da kompüterin hara yüklədiyini bilmək istəyirsinizsə, buradan dosya şəklinə girirsiniz və burada
Hal-hazırda çəkilən videonu görürsünüz. Buradan götürüb, yəni montajlayıb sizlərin üçün istifadə edə bilərsiniz. Proqramın başqa ayarlarını da öyrənmək üçün buradan ayarlar bölümləri var. Buradan istədiyiniz kimi baxıb, yəni ki, dəyişdirə bilərsiniz. Və ya buradan da 3 nöqtəyə basaraq videonu fərqli bir yerə yükləməyini istəyə bilərsiniz və tamam deyərək bunu təsdiq edə bilərsiniz. Mənim özümün başqa istifadə elədiyim proqramlardan biri də budur. Yəni istəsəniz bunun da videosunu kanala çəkərəm. Canlı yayınları və ya videonu necə etdiyimi. Bu videomuz da bu qədər idi dostlar. Videonu əgər bəyəndiyisəniz aşağıdan bəyənməyi və yorum yazmağı unutmayın. Bir sonraki videolarda görüşmək üzrə. Sağ olun, salamat qalın.